Avqustun 9-u saat 00.00-dan 00.50-yədək Ermənistan silahlı qüvvələrinin bölmələri Vədi rayonunun arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxtəvan müxtar respublikasının Sədərək rayonu Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən redaktoraza verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.